Aha, növbəti canlı yayıma başlayırıq dostlar. Demək bunların növbəti ov məkanı. Baxın dostlar, baxın. Nəyi çəkmir? Baxın, baxın, dronlarla burada bir tane Azerbaycanlı, bir tane çoban, bir deyilene kış deyende, ne bileyim bir tane doğuşan olduğunda haklı olarak yasaklığın işçileri, ekologiyanın işçileri tökülüşür ve çarırma, ne bileyim olmaz, ne desen de yani olmaz, qadağandır. Ama Araplara olar, Araplara olar, bize olmaz. Bax, məzələnlər də bizdə. Məzələnmək budur, bax, uşaqlar. Dostlar, bu Azərbaycan xalqına təhqirdir. Bizə olmaz. Biri deyir Kəmaləddinin qonaqlarıdır, biri deyir prezidentin qonaqlarıdır. Nə bilim nə. Ekologiya Nazirliyi bir dəfə gəlib tökülüşüb bura. Kör peşman qayıdıblar ki, ya çəkilin dala. Ya burada söz söhbətlər olub, gəldi bizə xəbər çatdı. Biz də Konstant bunların izindeydik. Neçə günüdür hemen bunları aktarırdım. Bilirdim Şəkidə Marxalda qalırlar. Ya hara getdiklərini de təxmin edirsən. Şəkidə Marxalda qalırlarsa buralara gələsdilər. Maraqlandıq. Yani ki bunları tapmaq Azərbaycan bir ovucu yerdir. Bizim de maşallah her yerde alaqamız var. Bunları tapmaq çatın olmadı. Bir gün çəkdi yani bunları tapmaq. Gör məzələnir. Baba məzələnir bizdən. Bu bizim evimize tükürmek, bak mezelenir bak bizden. Hello, good morning. Bas. Reşit'e bak buna ne diyeyim. Açık pazardı, Azerbaycan açık pazardı. Buna ne diyeyim ben? Ben bununla ne işim var axı? Bura olmayacak, başka yer olacak. Bunlarla bizim hiçbir işimiz yok diye. Yani, mesele söhbət Ərəb olmağından getmir. Söhbət öz başınalıqdan gedir. Ərəbdir, qonaqdır, gəlibdir, gəlsin, istirahat eləsin. Geçsin. Ov mövsümü bitib, ov mövsümü bitib, bütün heyvanlar hamısı balalıdır, hamısı ürkək, ən ürkək baxlarıdır. Heç nə, heç nə. Ölkənin bir dənə yiyəsi yoxdur ki, yəni ekologiyanın bir dənə yiyəsi yoxdur ki. Yəni o ekologiyanı qorublar ki, sən gəl buranı qoru da. Kim gəlib qorumalıdır? Sən nazirsən, sən nazirliksən. Gəl qoru da buranı, qardaş. Mən bunlara nə deyə bilərəm? Mən kiməm ki? Mən burada eləyə biləcəyim heç nə yoxdur. Bunu çəkib, bu biabırçılığı çəkib göstərə bilməkdən başqa. Bugün Novruz bayramıdır. Mən Bakıdan durub səhər süb tezdən saat 5-də durub gəlmişəm bura ki, gəlim çatdırım özümü. Sabaha qayıdım evdə bəlkə bayram eləyək. Bayramı qara gəlsin bunların. Bayramdır. Nə bayram? Belə bayram olur.
Bayram bunlara deyir, bize bayram yoxdur. Bayramı bunlar eləyir, keyfi bunlar eləyir.